Sabahınız xeyir, hörmətli tamaşaçılar. Bugünkü siyasi icmalda bələdçiniz mənəm, Süleyman Həmidov. Bəli, paytaxt Bakı daha bir mötəbər beynəlxalq tədbirə ev sahibliyi eləyir. Söhbət 12-ci Bakı Qlobal Beynəlxalq Forumundan gedir. Bu dəfəki forumda qeyd eləmək lazımdır ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə baş tutur və bu dəfə mövzu dünya düzəninin yenidən düşünülməsi, eyni zamanda çağırışların fürsətə çevrilməsi mövzusuna həsr olunub. Ötən açılış mərasimində, yəni ötən gün baş verən açılış mərasimində Prezident İlham Əliyev də çıxış eləyib və əsas çıxışçılardan olub və dövlət başçısı həmin çıxış zamanı bir sıra vacib və aktual məsələlərə toxunub. Onlardan biri COVID-19 pandemiyası dövründə Azərbaycanın dünya ölkələrinə göstərdiyi humanitar və maliyyə dəstəyi vurğulayıb. Maliyyə dəstəyini vurğulayıb dövlət başçısı qeyd edib ki, qoşulmama hərəkatı çərçivəsində baş verib bu yardımlar. Qeyd edib ki, İlham Əliyev qoşulmama hərəkatının daxilində 120 ölkə var və onlardan 80-ni Azərbaycan pandemiya dövründə humanitar və maliyyə dəstəyi göstərib. Eyni zamanda Prezident İlham Əliyev bildirib ki, pandemiya dövründə Azərbaycan qərb ölkələri ilə, qərb tərəfdaşları ilə də fəal şəkildə əməkdaşlıq eləyib və bunu da bir növ qlobal şimal və qlobal cənub arasında bir körpünün yaradılmasına bənzədib. Eyni zamanda Prezident İlham Əliyev həmən çıxışı zamanı Azərbaycanın vacib enerji təchizatçılığına önəmini qeyd edib və bildirib ki, hazırda Azərbaycan 12 ölkəyə mavi yanacaq ixrac eləyir və bu mavi yanacağın ixrac eləyən ölkələrdən 12-sindən onu məhz Avropa ölkəsidir və bu səbəbdən Azərbaycan Avropanın enerji təhlükəsizliyində mühüm rol oynamaqdadır. Amma buna baxmayaraq Azərbaycanda bir neçə ay bundan öncə keçirilən COP29 tədbirində Azərbaycan COP-a qarşı xüsusi bir kampaniyanın şahidi olduğu qərb ölkələri tərəfindən. Dövlət başçısı eyni zamanda erməni lobbisini dəstəkləyən tərəflərə də diqqət çəkdi. Biz elə istəyirik tamaşaçılar dövlət başçısının həmən çıxışını elə özündən eşitsinlər. Biz bu məsələləri Ermənistan nümayəndələri ilə, onların Brüsseldə əyləşən yeni rəhbərləri ilə qaldırırıq. İndi onlar böyük qardaşını dəyişiblər. İndi həmin o böyük qardaş Brüsseldir. Prezident Trump dövlət departamentində belə bir addım atdı ki, USAID ləğv olundu. Korrupsiyaya uğramış siyasətçi Robert Menendez də cəzalandırıldı. Amma o sonuncu olmalı deyil. Yəni, necə deyərlər, bir qaranquşla bahar olmaz. Çünki onlar pulları onlardan alıb ciblərinə qoyurlar. Məsələn, cənab Adam Schiff, cənab Frank Palloni, xanım Nancy Pelosi və bir çox digərləri. Onlar 10 illiklərlə erməni diaspor təşkilatlarından Amerika Birləşmiş Ştatlarında o pulları alırdılar ki, Azərbaycana hücum çəksinlər, gözdən salsınlar. To attack Azerbaijan and to discredit it. Hörmətli tamaşaçılar, qeyd eləmək istəyirəm ki, 60 ölkəni təmsil eləyən 300-dən çox nüfuzlu siyasətçi açılış mərasimindən dərhal sonra panel müzakirələrinə qoşuldular və bu panellərdə Ukrayna Avropa Birliyindən tutmuş, yeni düzəndə, yeni geosiyasi vəziyyətdə, yeni texnologiyalardan istifadə mövzularına qədər bir çox mövzu, regionu və dünyanı əhatə edən mövzular müzakirə olunub. Qeyd eləmək lazımdır ki, panellərlə yanaşı kulvarlarda da bir sıra maraqlı açıqlamalar, eyni zamanda maraqlı təkliflər səslənib. Açıqlamalara biz nəzər yetirsək, deyə bilərik ki, ötən gün Azərbaycanın baş diplomatı Ceyhun Bayramov jurnalistlərə açıqlamasında bildirib ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi üzrə yerdə qalan 2 bənd üzrə razılıq əldə olunub. Rəsmi İrəvan, rəsmi Bakının təkliflərini qəbul edib və bundan sonraki dönəmdə rəsmi Bakının gözləntisi ondan ibarətdir ki, Ermənistan öz konstitusiyasına dəyişikliyi edəcək. Biz Ceyhun Bayramovdan da müsahibə almışdıq həmin konferans çərçivəsində. Elə istərdim indi cənab naziri dinləyək. Növbəti addım olaraq təbii ki, Azərbaycan tərəfinin gözləntisi ondan ibarətdir ki, Ermənistan konstitusiyasında və digər
normativ hüquqi aktlarda Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə dair qalan iddiaların konstitusiya dəyişikliklər edilməsi yolu ilə aradan qaldırılması baş tutmalıdır. Təbii ki, bu sazişin imzalanması üçün labüd ilkin şərtdir. Rusiya-Ukrayna müharibəsinin həllinə dair də siyasi müzakirələr, qızğın müzakirələr davam eləməkdədir. Xatırlayırsınızsa, bir neçə gün öncə Ukrayna rəsmiləri və Birləşmiş Ştatlardan olan rəsmilər Səudiyyə Ərəbistanının Ciddə şəhərində görüş keçirmişdilər və bu görüş əsnasında Kiyev rəsmiləri 30 günlük atəşkəs imzalanmasına razı olmuşdular. Amma bir şərtlə ki, bu təklifi, daha doğrusu bu qaydanı Rusiyada əməl eləyəcək. Amma son günlər biz Rusiyadan gələn açıqlamalara diqqət yetirsək, deyə bilərik ki, Rusiya tərəfi heç də deyəsən bu 30 günlük atəşkəs məsələsinə müsbət yanaşmır. Elə götürək Rusiya prezidenti Vladimir Putinin köməkçisi Yuri Uşakovun açıqlamasını. Yuri Uşakov qeyd eləyir ki, bu 30 günlük atəşkəs münaqişənin həllinə yardımçı olmayacaq və bu 30 gün ərzində heç nə həll olunmayacaq və bu günlər ərzində sadəcə Ukrayna öz qüvvələrini cəmləyəcək və müharibəni davam etdirmək üçün yeni qüvvələr cəlb eləyəcək döyüş meydanına. Rusiya prezidenti isə ötən gün Belaruslu həmkarı Aleksandr Lukashenko ilə görüşdü və görüşdən sonra mətbuat konfransında qeyd elədi ki, əslində Rusiya müvəqqəti atəşkəslə razıdır, amma təbii ki, bu uzunmüddətli sülhə aparmalıdır. Buna baxmayaraq, rəsmi Kreml hesab eləyir ki, 30 günlük atəşkəs nail olunsa belə burada bir sıra maraqlı və mühüm nüanslar var ki, hansıların ki, həlli vacib və labüddür. Onlardan biri də bu atəşkəs prosesinə nəzarət mexanizminin kim tərəfindən keçirilməsi, o cümlədən atəşkəs pozularsa kimin kimi günahlandırması məsələsi əsas mövzulardan biridir Rusiya prezidenti Vladimir Putinin fikrincə. Eyni zamanda qeyd eləmək lazımdır ki, ötən gün Donald Trump öz köməkçisi Steven Witkovu göndərdi Moskvaya məhz 30 günlük atəşkəs razılaşdırması üzrə Moskvanı bir növ yola gətirmək üçün. Artıq Witkov ABŞ-yə geri dönüb. Flyradar bildirir ki, onun təyyarəsi bir neçə saat bundan öncə artıq havaya qalxıb. Bəs Witkov istənilən nəticəyə çatıbmı? Bu, təbii ki, əsas suallardan biridir və biz yəqin ki, bu nəticəni yaxın günlərdə görəcəyik. Donald Trump isə ümidlidir və hesab eləyir ki, əgər Rusiya bu təklifə müsbət cavab verməsə, dünya çox məyus olacaq. Bizdən isə hörmətli tamaşaçılar, bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.